Gülnar. Gülnar. Sən Cərasim həyatdadım. Mən ilk sizə, mən bilmək istəyirəm. Çünki yaxınlar daha çox hissiyatlı olur. Ola bilər də olar, ola bilər də olmaz. Çünki Rasim cəsarətli uşaq idi. Cəsarətli idi. Özünü heç suya atacaq qədər heç cəsarətli. Vaxtı, heç vaxtı, yəni o mənədə heç vaxtı. Maşını sudan çıxaracaq qədər cəsarətli. Yox, ürəkli uşaq idi də, yəni... Hə, kömək eləmək istəyən, amma heç vaxtı özünü öldürmək, özünə nəsə eləmək, özünü çox sevən uşaq, atasının anasını daha çox sevən uşaq olub. Yəni, gələcəyə planları olan bir uşaq idi. Çox, çox. Rasim haqqında necə danışaq? Bilmirəm. Axırıncı dəfə sən nə vaxt görmüşdün onu? Mən noyabrın 18-i. Ondan sonra danışırdı? Hə, telefonda video zənglə belə. Nə deyirdi? Heç nə, bir gəl uşaqları gətir belə. Son bir həftədə Rasimlə əlaqən olub? Xeyr, balaca ilə danışmışam. Kənardan gördüm ki, o telefon əndə oyun oynayır belə. Yəni, balaca ilə çox danışırdıq. Kənddə danışılır ki, zorla heyvana göndərilmək, məktəbdən yayındırmaq. Xeyr, uşaq özü... Belə oxumurdu. Qız çox yaxşı oxuyandı, savadlıdır bacısı. Amma özü məktəbə getmirdi, yəni özü istəmirdi getmək. Həm də son vaxtlar belə xəstə idi, danışanda anası deyirdi, xəstələnib, qrip olub, qızdırması var, belə elə. Ona görə məktəbə getmirdi. Amma belə heyvana bağlı uşaq idi, yəni ki... Gülnar, ehtimallar yazılıb orada. Qəza var, maşın indi ortaya çıxdı ki... Maşın kanalda batıb, onu çıxarıbdılar. Maşına kömək edərkən kanala düşmək, sonra təcavüz. Yox, Xoşqədəm xanım, kanalda batmayıb. Maşın sahədə batıb. Balaca bir arx olub, orada batıb. Yəni, su olmayıb, deyəsən, orada. Yəni, palçıqlıq olub yer. Yəni, maşın orada həmin kanalda batmayıb. O çobanla Rasimin gedəcəyi yol 10-15 dəqiqəlik yol olub. Yəni, ayrılacağı yol. Bir də maraqlı nədir, Xoşqədəm xanım? Uşaq evə gəlirsə, bu yolu buradan çıxır. Uşaq evə sağ tərəfə gəlməyə, niyə sol tərəfdə 2 metr kənarda çıxacağı yolda? Niyə 2 metr kənarda telefonu şəpiyin hərəsi bir tərəfdə? Ondan sonra 300 metr qabaqda niyə quru koftası? Uşaq özünü su yatırdısa, paltarı atardı. Paltarlı atmalı idi. Niyə görə qutqa orada, paltarlar, alt paltarları kənarda? Telefonu da, özü də telefonu istəyi ilə almışdı, təz almışdı. Yox, telefonu qoya bilər. Amma paltar məsələsi ki var. Bu uşaq yaydı, başa düşmürəm. Uşaq özünə nəsə eləyirdisə, paltarını soyunub eləyir və yaxud da ki, yaydı, kanala düşüb çinmək məsələsi var. Bəlkə Amma indi qışdır, hava soyuq, bu uşaq orada çimə də bilməz. Deməli, bu sıfra bərabər. Bu, üzə bilən uşaqdır. 60-70 santı suyun dərinliyi olub. Yəni, orada uşaq boğula bilməz. Əgər bu sürüşüb düşürsə, məntiqlə, uşaq sürüşüb düşəndə paltarı bütün islanmalı idi. Yəni, düşüb, sürüşüb düşübsə. Orada, yəni, düşsə də o boğulası bir yer yoxdur. Çünki su dəyaz olub, 60-70 santı. Yəni, deyirsiniz ki, bu uşaq öldürülübsə də kənardadır. Mütləq, ya öldürülübsə, ya da uşağı, bəlkə də zənglər gəlir, Bakının hansısa küçəsinə gətirib atıblar. Yəni, o uşaq, o cəsarətli uşağı kimsə gətirib Bakının hansısa, şahin bağlayın da o zənglərdən. Axı, mən nə qədər, burada mən mi yığım? Yığın da bir-bir o zəngləri də. Ola bilər ki, xanım, o yaddaşını itirər, ola bilər, elə vurarlar, elə maşınla, ehtimallara görə də, yəni cəsarətli uşaqdır. Bakını düzdür, tanımır o qədədə, Bakıya tanımır. Yəni, bu Bakıya gəlibsə də özü, özü Bakıya gəlsə, bu çalışa keçməyəcək ki. Yəni, o yaddaşın mı itirib bu uşaq? Xeyr, qardaşım həmin gün evdə olmuyor, baxın. Yaddaşın mı itirib?